Kürdəmirdə asan xidmət mərkəzi fəaliyyətə başlayıb. Sakinlərə keyfiyyətli xidmət göstərilməsi üçün mərkəzdə hər cür şərait yaradılıb. Kürdəmirlə yanaşı, ətraf rayonların sakinləri də xidmətlərdən istifadə edə bilərlər. Sevindirici haldır ki, sadece 17-ci mərkəzimiz Kürdəmir Asan Həyat Xidmət Mərkəzi artıq vətəndaşlara xidmətə başlayıb. Kürdəmir Asan Xidmət Mərkəzi bu rayonla yanaşı, Hacı Qabul, Axsu, Göyçay, Ucar və Zərdabda qeydiyyatda olan ümumilikdə 540.400-dən çox sakinə, eyni zamanda ölkə üzrə ərazi məhdudiyyəti olmadan bütün vətəndaşlara xidmət göstərəcək. Burada vətəndaşların asudə vaxtlarını səmərəli keçirmələr üçün restoran və kafe, kinoteatr, abad futbol, uşaq əyləncə mərkəzi və parklarda yaradılıb. Uşaqlarımız gəlib həm əylənir, həm özümüz də asan xidmətdən istifadə edirik. Kürdəmir rayon sakinləri üçün bu gün gözəl şərait, həm uşaqlar üçün əyləncə mərkəzi, həm böyüklər üçün istirahət yeri bugün insanların ixtiyarına verilib. Kürdəmir Asan Həyat kompleksində Asan Həyat Bahar Festivalı keçirilir. Festivalın məqsədinə gəlincə, festivalın əsas məqsədi milli mədəniyyətimizi və mənəvi dəyərlərimizi əks etdirən qədim tarixə malik Noruz adət-ənənələrini yaşatmaq, regionların sosial mədəni və eyni zamanda bayram əhval-ruhiyyəsini yüksəldilməsinə töhfə vermək və insanlar arasında birlik və mehribanlığı təmin etməkdir. Tədbirdə Novruz atributları və bahar əhval-ruhiyyəsini əks etdirən sərgilər yerli şirkətlərin məhsullarından ibarət satış yarmarkası təşkil olunub. Eyni zamanda bölgələrimizdə yaşayan müxtəlif xalqların milli mənəvi dəyərləri, folkloru, musiqi və mətbəxi nümayiş etdirilir. Aqil Əsədov, Nərim İbrahimova, Kürdəmir.